Hər vaxtınız xeyir olsun. Bu ekspertlər də belədir. Ekspert yoldaşımızın birinin vəziyyəti orada gərginləşib, dördə oturub burada. Xəbəriniz var sizinlə baş verir arxada? Elə biz hələ bilirsiniz belə oturmuşsunuz. Biriniz narahat olun, problem, neçə ildir, 9 ildir, 10 ildir bu kişiyle? Problem kişiyle... yoxdur. Biz əslində səni də özümüzə dost hesab elədik, veriliş dayanmasın deyə məcburən gəldik, oturduq burada. Sən... Amma biz gedək Aqil müəllimə ilk tibbi yardımı göstərək, verilişi tək apardır. Maraqlanın görək necədir, bunların nəfsi kəsdi, əslində o kişi yaxşı idi. Gələn kimi dedilər, Aqil müəllim, maşallah, günü günlə kökəlirsə, zaurla anar dedi. Ondan sonra o kişinin belə tutdu. Elə biz anarla bir yerdə daxil olduq günlə. Hər şey qaydasındadır. Məhbət xanım, xoş gəldiniz. Bəli, bu gün aynı səs oldu, bu gün aynı yenisi. Məncə Osmanın ahı tutdu Aqil müəllim. Aha. Çünki mən açığı baxa bilməmişdim, üzrlü səbəbdən verilişi. Amma mənə yazdılar, nə bilim, bu TikTokda canlı yayım açanda dedilər ki, bəs Aqil müəllim Osmanın üstünə çox gedir. Aqil müəllim filoloqdur. Çox yaxşı da bir filoloqdur, alimdir, amma incəsənət xadimi deyil, bu adam rejissör deyil, bu adam kino rejissör deyil. İndi dalınca danışmaq kimi çıxır, görün, İsmail o təyyarədə taxılan o qulaqlığını çıxar, zəhmət olursa. Osman neynə misən, nə məsələdir, Aqil müəllimin beli tutur. Osman, Aqil müəllimlə mübahisəni deyir sənin ki, o razı deyil də sənin qabağa gitməyilə. Özə sinirdəndir ya, bana kişini əsəbləşdirmişsən sinirdən, bu qədər biraz çox olmadı mı? Mənim bir az üzərimə ekspertlər gəlir. Ekspertlər, mikrofon biri hanı? Ekspertlər söz deyirdi. Ona görə çıxdım, getdim dünə, o gün. Mən axtarırdı. Bildim, çıxdın, getdin, hara getdin? Sən hara getdin? Neynədin ki, bax, Aqil müəllim bu vəziyyətə düşdü, Osman. Sən nə oxuturdun? Neynədin ki, Aqil müəllim bu gün gəlib bura çıxa bilmir? Sən şeirlərimin, bax, Aqil müəllim düzgün qiymətləndir. Sən şeirlərin nəsə bir başqa... Yazdığım şeirdən deyim. Mistik qüvvəsi də var. Yazdığım şeirdən deyim. Birindir sağ alsın. Mənə bax. Valla, tam səmin deyirəm, Allahın da olsun. Osman, o şeirin birindir. Buradan Aqil müəllim eşidir hər bir halda. Hər söz danışmayın. Mən burada olmayanda siz danışarsınız. Evimi yıxarsınız, deyəndən görüm. Yox, əslində biz şehir barədə danışmayın. Yox, şehir barədə danışmayın. Şehirdir, şehir yaptı. Yazdırım şehirdən deyim, gəzətlərdə çapıldım. Gəlin, gəlin, gəlin. Aqil müəllim özünə gəlib. Sakit olaq orada, çox xahiş edirəm. Yurdumun tarixi qədər. Sakit olaq, xahiş edirəm. Hamı sakit olsun, valla. Gəl, Aqil müəllim, gəl. Gəl, arxanca danışırları mən qoymadım, valla. Əsas da Zahir müəllim. Xəbərçilik kimi çıxmasın. Deyir, o filoloqdur, o gəl, bir alqışlayaq Aqil müəllimi, bir özünə gəlsin. Əyləş görüm. Yaxşı sanmı indi? Qardaş, arxanca danışırdılar, dedim, mübahisə, çətin də olsa vəziyyət gəlmək lazımdır. Nə dedim, bir daha təkrar elə. Nə dedim? Mən dedim ki, verilişə baxmamışam, amma mən belə baxıram ki, onu bildim, gələk onu təkrar deməliydim. Aqil müəllimin səhhətində olan bu problem mən hesab edirəm ki, Osmanın ahı tutub, çünki... Bu, yaradıcı insandır. Yaradıcı insanlara qiymət vermək lazımdır. O, yaradıcı insanın da, şeirin də bir haqqı var. Ona görə, mən hesab edirəm, səbəb budur. Mən nə təklif edirəm? Osman sizə öz yazdığı şeirlərdən birini disin. Yox, görək deyil ki, alimdir, getsin alimliyini eləsin. Valla, belə dedi. Siz filoloq deyilsiniz. Allahın da olsun, belə xəbərçilik. Siz üzr istəyirəm, üzr istəyirəm dönə-dönə. Siz filoloqsuz. Gözəl filoloqsuz, alimsiz. Üzr istəyəcəksən, onun deməyinin mənası yoxdur. Mən səhvən dedim ki, filoloq deyilsin. Amma filoloqsuz, amma siz qiraətçi deyilsiniz, siz rejissör deyilsiniz, senarist deyilsiniz, yazıcı deyilsiniz. O kişinin necə qiymət verə bilirsiniz? Zahir müəllim, axırıncı dəfə Aqil müəllimə nə qədər yığıbsa, buyurun. O oldu Şamaxıdan. Mən də tamaşaçılara salamlayıram. Səhətiniz yaxşıdır. Mənim Osmanın şey deməyin azadını bir qarşılacağım olmuyor. Biz öz peşəmizdən öncə hər kəs bu cəmiyyətdə bir vətəndaşdır, ziyalıdır və cəmiyyət də o zaman inkişaf edir ki, o ziyalı mövqəyi olur ortalıqda. Biz elə hər şeyi dəstəkləsək, önə versək, o zaman inkişafdan söhbət gedə bilməz. Bu Osman qardaşımız da oxudu, biz təkcə mən yox, bilirsiniz ki, bu incəsənəti bitirənlər həm də musiqi təhsilləri də olur, biliklər də olur. İlhamı Xamdana dedi ki, oğlum, get, özümə bir iş tap. Mən özüm də 5 il tarda oxumuşam, azdan çoxdan musiqidən başım çıxır. Adam tam... Qoymur oxumağa. Yox, indi qınamasaq, bax qınamasaq. Aqil müəllim də burada tar ifa eləmə bacarığını reklam elədi. Qınamasaq deyər ki, mən tarzanım. Biz də istəmirik ki, musiqi xaric oxunsun yəni. Əgər
Nizami Gəncəvi demişkən, deyir, kamil bir falancı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Yəni, ola bilər ki, Allah-u Teala Osmana elə bir başqa bir istedad verib ki, Osman onunla cəmiyyətə daha çox fayda vermiş olar. O ki, qaldı, bacara bilmədiyi o zümzümə etməkdir. Aqil məhəm, sizin bəlkə də iradınız əsaslıdır, xaric oxuyur, amma bu adamın bir istedadı var, bir həvəsi var. Onunla şənbə bazar günü öz üzərində çalışıb və bir mütəxəssis işləyib, mən bilirəm. Ona görə qoy bir dənə də nümayiş elətdirsin. Görək sizin oxumaqla bağlı. Keçən həftə ilə bu həftə arasında fikrinizdə bir dəyişiklik olacaq ya yox? Həyəcandan da, bəli. Yaxşı, oxumaq istəyirsən mi, Osman? Oxumaq istəyirəm. Yaxşı, Zahara söz verib ki, oxumaq istəyirəm. Yəni, o gün bizdən də inciyib ki, mənə şərait yaratmırlar. Gəlib bura, son olaraq ona bir şans verəcəyik ki, nə oldu, Aqil Məlim, yaxşı deyil sizdə? Çağıraq mı təcil yardım? Hə? Valla, toxunsam ağlayacaqsan, gəl, istəyirsən. Yaxşısan mı? Aydındır. Buyur, Osman. İstəyirsiniz yazdığım şehirdən deyim, ondan sonra yazdır. Yaxşı. Yurdumun tarixi qədimdən qədim, onun növrağı ilə ötür ələnim. Nizami Füzuli sənət məbədim, iqidlər yurdudur Azərbaycanım. Yazan əlimiz və vuran qolumuz, doğmadır ocaq da, bərə də, bət də, ucaldır vətəni, məhəbbət məni, odlar diyarının oğluyam mən də. Kül kimi şehir yazmaq, Aqil Məlim, valla çox. Mən onun şiir yazmağına bir şey deməmişəm, oxumağına iradım eləmişəm və o fikirdəyəm yəni. Zatən siz şiirə nəsə deyə bilərsiniz filoloq olaraq, oxumağına... Bir vətəndaş olaraq, yenidirə bir 5 il musiqi təhsili almış olaraq, azdan sonra musiqidə başım çıxır deyə ona da... Qardaş, bizim karifeyləri, gəlin, bax, real bir, bu sual biraz ağır, bəlkə başımdan da böyük olsun, karifeylər hamı bəyənir. İndi siz bəyənmirsiniz deyə o deməyək ki, cəmiyyət bəyənməyəcək, bəlkə... Yaxşı, qoy, oxusun. Yaxşı, deyil, oxumaq istəyirəm. Oxu, yaxşı, qısa. Yaxşı. Nə günəşdir, nə aydır, ana mənə layladır, şirin yuxu tapım mən, hər gün, hər vaxt, hər aydır, ana mənə layladır. Musiqin saxlayında səs rejissoru. Axı, oxuyur burada adam. Gecələr yatmamısan, mənə layla çalmısan, gecələr yatmamısan, mənə layla çalmısan, mən mışı-mışı yatarsan, sən yuxusuz qalmısan. Ay mənim çiçək anam, mənim ağ bir çiçək anam, ay mənim göy çiçək anam, mənim ağ bir çiçək anam. Təşəkkür, beləcə analara nifrətimiz 1-5 artdı, yəni bu mahnından sonra. Eyb yox, düzələcək, mən əminəm. Sən şehirdə qal. Aydındır. Gözəl bir anama. Bax, sonra deyirsə belə-belə, Allah'ın dostu, nə bilim, valla. Əziz ana, can ana, nədir Zahur? Şəxsən Zahurun istəyi ilə bu anam anısı. Səsləndi. Aqim əlim, Allah sizə şəfa versin. Cümləmizə. Aqim əlim, yaxşı. Belə də. Aqim əlimə də bir dənə mahnı oxuyacaq. Aqim əlimə mahnı oxuyur, bir dəqiqə. Bir dəqiqə. Qolum qan, adımsan, füqarımsan ayata, canımsan, gözümsan, şöhratımsan. Yaxşı, eşq olsun. Bax, sonra belə qatırsan ailəmi bir-birinə sosial mediyaya düşürür. Eşq olsun. Amma aktyor olaraq, dediyimiz kimi, mən Etibar müəllimdən xahiş eləmişəm, hər halda bir dəfə girib deyərsən. Bu istəyində olsun. Deyir, aktyor kimi özümü yoxlamaq istəyirəm, mütləq qaydada. Aydındır. Osman, səmimi istəyirsən bir cavab verək. Bəli. Mən hamının adından, əgər şübhən olsa, hamı da öz cavabını verə bilər. Bəli, istəyirəm. Məncə, Anar yaxşı dedi. Sən şeir yazmaqda davam elə. Qəşə şeir yazsın. Şeir həqiqi yaxşı yazırsan, davam elə. Görürsən, Aqil Məlim. Anar şeiri də yazmışdım. Qardaş, bildim də. Yavaş-yavaş onları... Ya, siz baxın, ehtiyac dövdə, indi yəqin ki, ona aparıcı qərar verəcək, amma həqiqətən də şeir yazmağa davam elə, indi hamı oxuya bilməz, şəxsən mən oxuya bilmirəm, amma özüm elə bilirdim ki, oxuya bilirəm, yaxşı sesim var, özüm elə bilirdim. Aydındır, Zahir müəllim, aydındır, hər əl qərəz, indi Aqil müəllimin yenə deyirib, o mikrofonu götürün, danışacaq. Deməli, Əşrəf dayı buradadır, yoldaşın gəlib, hanı yoldaşın? Hə, sizsiz yoldaşı, aha, Zəhrə xanım. Söhbət nədir, yeni qoşulanlar üçün də xatırladaq. Qızın neçə yaşı var idi? 21 yaşlı. 21 yaşlı.
Gültəkin, bilirsiniz ki, ötən həftə biz 4-cü gün axtardıq, 5-ci günü tapıldı, Gültəkin evdən qaçıb, döyülmə, ata-ana baskısı və s. o Bakıdan tapıldı. Hətta Daxili İşlər Nazirliyi də efirə qoşuldu ki, ona qarşı olan o şiddətlə bağlı açıqlama verdilər. Təşəkkür edirəm Nazirliyə də, minnətdarım, dərhal qoşuldular. Gültəkin isə qoşuldu, dedi ki, hətta biz nömrəni də verdiyi Aytən xanım da danışdı. Dedi, atama deyin, məni axtarmasın. Yazıq kişi parkinqdə 20 qəpiyə, 10 qəpiyə işləyib, qız saxladı, böyüdü. Bir qızı, bir oğlu var. Ana da təmizlik işləyinə məşğuldur. O da bir cür. Mən istəyərdim ki, hələlik Osman yerini dəyiş ana ilə, yenə də gələrsən. Gəl, önə zəhmət olmasa, Zəhrə xanım. Belə bir qız böyütdülər, oğul böyütdülər. Lakin qız qaçır Bakıya, bizə xəbər göndərdi. Dedi ki, atama deyin, məni axtarmasın 5-ci günü. Mən evə qayıtmayacağım, iki iş tapmışam. Sonra Aytən xanım da dəfələrlə cəhd eləməyinə baxmayaraq, çox təəssüf qoyaylaşım, çox təəssüf ki, razılaşmadı. Amma Gültəkinin 21 yaşı var, Gültəkinin hələ həyat qabağıdadır, öndədir. Biz ona səsləndik, biraz kimsə onu öyrədib, o hədə qorxu tipli mesajlarını da görmüşük, amma bu təbii ki, biz qanunlarımızı gözəl bilirik. İndi mən istəyəcəm, anası da bir səslənmə eləsin, ondan sonra söhbətə qayıdacaq, çünki bu vaxtlarda da əsasən bizi izləyir. Hətta bir tamaşaçımız dedi ki, telefondan belə baxırdı, telefon dəyişdiyini də məlumatlarını verdilər və s. və ilaxır. Gültəkin bu həyatı seçdi, görünə odur ki, ata-ana baskısı və s. Birinci belə mikrofonu Zəhrə xanıma səslənsin, çünki baxır. Zəhrə xanım, olanlardan xəbəriniz var, dediyindən xəbəriniz var, amma mən sizə nömrə verməyəcəm, çünki bizdə anonimlik qorunur, bu ayrı məsələ. Bir Gültəkinə səslən, bu dəqiqə. Birinci, hamınızı salamlayıram, efirdə oturan işçiləri hamını salamlayıram. Mən qızım Gültəkinə demək istəyirəm, Gültəkin. Sən seçdiyin həyat, heç bir düz həyat deyil, qızım. Gültəkin, mən sənin ayın onun atan, o gül Gültəkin tanımamışdım axı. Gültəkin, bala, sənin tənha yaşamağını biz istəmərik. Səndən artıq dərəcədə xahiş edirəm, qızım. Atana, anana yazığın gəlsin, rəhimin gəlsin. Axı, biz sənə nə dedik? Dedik, bu işdə sən ölüncək. Dalındayıq, arxandayıq. Bu işin axırınatan sənin dalında gedəcəyik. Gültəkin, səni kim yolundan çıxardıbsa, sənə kim təsir göstəribsə, qızım... Hansı ana-ata söz demir ki, qızına, oğluna, hamı deyərlər? Valla, Amir müəllim, yəni onun atası heç vaxt ona əl qaldıran ata deyil. Yəni bir ona yox, evlatları üçün o bir dənə uşağına əl qaldıran ata deyil. Yəni özü də bilir biz nə zulümdən, nə zillətlən o 5 uşağa baxmışıq. Onu özü gözəl bilir. Çünki o 2 ayda, o fevralın 3-dən ayın onun atan, o mənim anamın, atamın, o bütün o dövlət işçilərinin, o müstəntiqinin... Ümum dedi, nə olar, ora gəlməyə, hələ deyin sözünüzü, bəlkə sizin səsinizə səs verər. Yəni, Gültəkin, qızım... Hansı sözünüz var ki, ona əminlik verəsiz? Xaş eləyirəm, yenə də deyirəm. Ölüncə sənin arxandayam, qızım. Yəni, sən bizdən qaşma. Sənə bizdən xərəl gəlməz, qızım. Səni harada desən, iş də taparam, yap Şəkidə də, yap Qavaqcada demişəm. Dedim, qızım, yəni kətdə qalmaq istəmirsən, dözmürsən, başa düşürəm səni. Qızım, Şəkidə də iş taparam, yap Bakıda da, yığışlanıb gəlib Bakıda da qalarıq. Bugün də o sözü deyirəm, arxansasında da dururam. Yəni, atan gəlməsə, mən özüm o bir qardaşını da yanıma alıb səni çəkib, harada ürəyən istəsə, orada saxlamağa hazıram. Yazığın gəlsin bizə. Axı, sən deyirdin, mən atamı, anamı heç vaxt o kəndin, cəmatın qarşısında... Davam edin. Həmşə deyirmiş ki, mən sizə dəstək olacaq. Valla, Amir müəllim, həmşə deyirdin, mən atamın, anamın əziyyətini heç vaxt yerdə qoymayacağım, onların başını... Yerə dikməyəcəm. Mən bir qardaşımı birinci gedən gündən dedim, mən Ruslanı deyib qayıtmışam, bacılarımı fikirləşmişəm, ata-anamı ki, mən düz yol seçmədim. Mən nə qədər acıqlı olsam da gedib, iki gün özümə gələndən sonra o səhvlərimi başa düşdüm. Çünki özüm öz əyağımın üstə durub qayıtdım. O polislər də məhəmətlər qaldı, Gültəkin, sən... Danışacaq, nə olar, özün səsindən eşdir, ata da burada ağlayır, kövrəlir, indi göstərəcəklər, yəni nə üçün deyirəm, Gültəkinin yazığı gəlsin deyirik. Qavağında diz çökürəm, sən atana yazığın gəlsin, heç məni qırağa qoy, o atanın əziyyətini yerə vurma, qızım, səndən artıq dərəcədə xahiş edirəm, sən bizim səsimizə səs ver,
Qoy evi yoxdur işdə. Amma bilən kimin yanındasan, hardasan. Səni o yola, sən axı o gün toya hazırlaşıb, sən toya gələsin qız. Sən niyə fikrini dəyişdin, niyə 5 dəqiqədə yoxa çıxdın? Amin müəllim, mən ayın 10-u günündən şübhəli qalmışam. Mənim qızım o fikirdə döyülü idi. İndi gələcək o şübhəli məqamlara, əziz Zəhra xanım. Yəni, amma mən də, bax, ötən gün əsəbləşdim onun o çıxışına görə. Dedim ki, şəxsən, mən ata olsam o qızı axtarmaram. Nə üçün? O danışığa görə, ha. Amma indi hansı evdə söz söhbət olmaz, hansı evdə atanın haqqıdır. İndi ananı deməyəm, atanın haqqıdır qıza da sözü desin, ananın da haqqıdır qızına sözünü desin. İndi mübahisədir, onda gərək hamımız evdən çıxaq gedək. Kimin evində söz söhbət olunur ki? Kimin evində? Qınamaq, bax, deyirsiniz, mən sizinə razı, mən də eyni fikirdəyəm sizinlə. Ki, deyəcəyim sözlərə baxmayaraq, qınamaq həmişə kənardan asandır və heç də doğru şey deyil. Ki, Allah uzaq eləsin, bizim başımıza gəlməsin. Amma mən heç cür bu ananın, qızım, sənə xahiş eləyirəm, qabağında diz çöküb yalvarım ifadələ, heç bir formada qəbul eləyə bilmirəm. Mən hesab eləyirəm ki, sizin o analıq adı ki var, o qədər ucadır ki, heç evladın da qarşısında onu əyməyə dəyməz. Ona görə də hələ şəxsiyyəti, zəhmət keçdiyi və s. o namusu hamısını qoyuram kənara. Sizin ana adınız o qədər ucadır ki, heç öz evladınızın da, sizi ana eləyən övladın da qarşısında onu alçaltmağa dəyməz. Qətiyyən o çağırışa gəlməyən qızın qarşısında xahiş eləyirəm, yalvarıram, diz çökürəm ifadələrini işlətməyə. Anadır da, intizar. İndi gələcək o məsələyə. Dəyməz, heç bir halda dəyməz. Və buradan çox üzr istəyirəm. Və buradan biz o sabah ola biləcək ki, olmasın. Amma ola biləcək Gültəkinlərin, belə deyək də, bir arxeyini yaratmayaq ki, istənilən an ata-ana bizi bağışlayacaq. Məncə, Amilin sözünə haqq verirəm. Elə bir qızı bağışlamağa dəyməz ki, bugün sizin gözyaşınıza dəyməz ki, siz bu günləri o ifadələri işlədib təkrar eləmək istəyirəm. Aydındır. Aytan xanım, o qız o düşüncədə olan Gültəkin, amma səmimi, ya hədiyə, ya yox, hədə tam bilmək olmaz. Səslərinə səs verib qayıda bilərmi yenidə ana-atanın yanına və yaxud da ana-ata deyir, mən gəlim sənin yanında qalım. İşdə 5-ci gün qoşuldu, dedi, mən istəmirəm atam mənim yanında qalsın. İstəmir, bəli, istəmir. Geri dönməyi də heç gözləmirəm. Çünki səbəbi budur ki, mən o evdə yaşadıqlarımı yenidən yaşamaq istəmirəm. O evdə yaşamır, evi yoxdur da bir şərait yaradır. Mən dedim ki, sənin onda valideynlərin gəlsin, sənin yanında yaşasın. Dedi, yox, mən istəmirəm. Özüm üçün işləyirəm. Nə istəyirəm, alıram, yeyirəm, geyinirəm. Mənə deyən yoxdur ki, bunu eləmə, bunu zapasa at. Yəni, mən ona görə də belə rahat həyat yaşayıram. Amma valideynlərim onu bilsinlər ki, heç zaman başlarına aşağı edəcək bir hərəkət etmərəm. Deyirsiniz də, məlim, mən bütün... O, ana cəmiyyətə inanmır. Cəmiyyətə inanmır. Təbii ki, mən də inanmıram. Təbii ki, yəni, mən də istəmərəm ki... Təhqiq uşağı tanımadığı bir şəhərdə, bir böyük... Mən heç oğlumu istəmərəm təhq qalsın bu dəqiqə. Şəhərdə mən kimi arxeyin olum ki, kim ona ana kimi, ata kimi qucaq açıb ona isti qucaq göstərdiyini mən heç özümə... Ay Zəhrə xanım, siz məktəbdə təmizli işlərinə məşğulsunuz. Ata da Bakıda 20 qəpiyə, 30 qəpiyə kimisə maşından, kimisə ağzının suyun belə deyək, axıdacaq. Ata ona dözəcək ki, 20 qəpiyə alım. Bu cür övlad böyütdünüz. Bu qız onda tək qalanda maraqlana bilirdinizmi? Yəni, bu niyə bir şiddətdən bir atanın sözünə belə deyək, bir ananın sözünə belə coşsun? Amin məlim. Bir dənə xahiş eləyirəm, o şəhki polisinin adını sorun üçün o uşaq onun yanında dəfələrlə bizim haqqımızda söz danışıb. Bir dənə xahiş eləyirəm, ya özünüz ev, bəli, bəli. Pisinizə danışıb? Yox, danışmayıb, yaxşılıb. Canəli müəllim deyil. Danışıb, ona gələcəm. Amma indi bir zəng qoşacaq. Məhəbbət xanım, götürün mikrofonu. Yəni, bu qız qayıda bilərmi? Və yaxud da ana ata Gültəkinin yanına qayıda bilərmi? Belə deyək də, məcburuq. Amir müəllim, ekspert sözü latınca bir mütəxəssis, bir rəy verən deməkdir və o öz çərçivəsində bu sözü deyir. Mən ekspert olaraq öz subyektiv fikrimi bildirirəm. Bir səhv insanın səhvidir, ikinci onun xarakteridir. Bu qızın ikinci gedişi deyibdən. Zahur müəllimə mən qatılıram, çox gözəl vurguladı, çox da gözəl izah elədi ki, heç bir evladın qarşısında bu qədər acizanə olmayın. Və mən siz valideynlərə baxaraq öz-üzümə düşünürəm və həmkarıma deyirəm ki, nə qədər yumuşaq qəlbli adamlar var. Mən
elə bir evladın. Arxasınca nəinki gəlib buralara çıxaram, əz bir dəqiqə. Nəinki belə fikir eləyərəm, heç bir qram göz yaşı da axıtmaram. Mənim cəmiyyətdə başımı aşağı eylən, məni utandıran bir evladı mən qəbul etmərəm. Bu mənim subyektiv fikrimdir. İncinin. Amma onlar da başa düşür ki, övladlarını hər halda qəbul edir. Yox, yox, bir dəqiqə. Ya, bir dəqiqə. Mən 21 yaşında cavab qız. Verəcəm. Məhəbbət xanım, siz Bakıda böyümüş bir adam. Öz də sizin alimliyiniz elə bir fakültədir ki, elə bir yerdir ki, siz soyuqqanlılığı çox yaşamısınız. Yəni. Belə çıxmasın, burada kimisə ürəyə getsə, yəni siz ona yenə də qanun tərəfdən yanaşarsınız. Ona görə, məncə, sizin üçün bu adi halda, söhbət bir kənd yerində... Mən ona görə subyektiv fikrimi bildirdim. Subyektiv. Çünki amma Bakıda yaşayırsınız. Amma ona demək olmaz, o ailəyə deyə bilməli ki, sən qızım, mən o gün coşdum dedim, amma iki gündə mən peşmanam, nə barədə? Mən öz payıma dedim ki, mən axtarmaram. Amma sonra iki gündə fikirləşirək ki, mən də öz fikrimi, subyektiv fikrimi, mən kimə nə söz söyləyəndə dərhal deyirəm, bu mənim öz subyektiv fikrimdir. Mən şəxsən belə edərəm. Nədən sən ağlayasan ayaqlarının altında ölüm? Mən də sizin fikrinizlə bu ikinci gedişdir, xanım, birinci deyil. Amma mən uşağımı gözəl tanıyıram ki, xanım, mənim uşağım onu gününətən o söhbəti eləməyir. Xanım, çox üzr istəyirəm, qız işləyirdi bir yerdə sizinlə xeyr, olanda. Xeyr, xeyr. Bəs o geyim, gecim hardan da ondan pozalar veririk? O geyim, gecim, inanırsan, yəni o kətdən kimdən istəyirsiniz, maraqlana bilərsiniz? Mənə maraqlı deyirik, sizdən cavab almaq istəyirəm. O kətdən çıxandan sonra olan geyimidir. O geyim alıbsa da... O şəkilləri hardan götürmüşdünüz bəs siz? Bəli. O şəkilləri necə götürmüşdünüz? O şəkilləri o toya demirəm, toya hazırlaşırdı, bacısı onu sünnət toy eləyirdi. Oya toya paltar almışdı. Həmən o şəkilləri. Zəhrə xanım, gələcəm o söhbətə. Gələcəm. Atasına verəm mikrofonu. Bir daha Gültəkinə səslənsin atası. İndi bir Aytən xanımla reklam arası bir addımı mı olacaq? Çox maraqlıdır. Yəni ən azından onu işə götürən İnsanlar da bizi izləyirlər də. Onlar belə təsir etsinlər. Yaşı kifayət edərdir. Və yaxud da ki, başqa bir yerə yaşı kifayət edərdir. Atası bir səslənsin Gültəkinə. Mən də bu efirin vasitəsilə deyirəm ki, xoş gəlmişsiniz hamınızı. Bütün burada əyləşən vətəndaşlara. Hamı atanadır burada. Böyük də, kiçik də məni bağışlasın. Heç kim istəməz ki, heç kim evladı böyründən gedib getməsin. İndi biz də deyirik ki, xahiş edirəm Gültəkin, səndən dönə-dönə xahiş edirəm. Gəl sənə nə qədər iş desən, nə qədər yer desən, sənə mən təşkil edirəm. Bakı şəhərində demirsən, Bakı şəhərinin Lüboy Toşkasında. Necə desən, amma mənim yanımda ol. Mən də bilim ki, ürəkli nəfəs alım, sənlə nəfəs alım mən. Məni pis vəziyyətə qoyma. Mən bir də buradan üzümü tuturam, başda Amil Xəlil olmaqla. Daxili İşlər Naziri Vilayət Eyvazov olmaqla, Kamran Əliyev olmaqla. Xahiş edirəm, bu işi yekunlaşdırsınlar. Mənim şu an... Yox, bax, Əşrəf dayı, bir söz deyim de. Sənin qızının 16-15 yaşı yoxdur. Sən, amma araşdırma gedir, gördün, nazirlik qoşuldu, dərhal dedi ki, amma bir dəqiqə söz deyim. Bu qızın 21 yaşı var. 21. Bən. Və bu qızın faktiki hətta ölkədən getmək hüququ var. Minər bir təyyarıya, aeroporta çıxar gedər, ümumiyyətlə tapa bilmərsiniz. Bizə lazım, indi reklam arası bir məqam var məndə, Aytən xanıma deyəcəm, inşallah keçərli olsun, qoşulsun. Bəlkə də sizin adınızda, bax, bu iddia da, demirəm, Gültəkin deyib, mənə dedilər ki, ananın, atanın adından çox şeylər deyiblər ki, gəlsən, onlar sənə qoymayacaq çölə çıxmağa və s. Amma Gültəkini biz əmin eləməliyik ki, hətta atan-anan deyir, biz gəlib səninlə Şəkin özündə də qala bilərik, biz gəlib Bakıda da qala bilərik. Mən onları dedim. Dedin hətta. Yenə də dedi ki, mən özüm sərbəst öz həyatımı yaşamaq istəyirəm. Mənə mani olmasınlar. Mən hər cürə dedim. Mikrofona, necə? Ən azından bilək ki, ona kimlərdir yaxın duran. Bax, xanım, sizdən artıq dərəcədə xahiş edirəm hamınızdan. Amil müəllim başda olmaqla. Mən onu bilmək istəyirəm. Mənim uşağım pulsuz, parasız, i̇şləyirəm evdən çıxır. Amil müəllim, onun sumkasında pul olur. Harada olub o pul? Həmən çıxan günü bacısı görüb onun sumkasında 1000 manat. Kimdən götürür ki o pulu, evdən? Evdə pul olmuyub. Biz heç vaxt o evdə 1000 manat pulumuz da olmuyub. Heç o getdiyi yerdə pul da olmuyub. Bacısı deyir ki, gördüm. Dedim, Gültəkin, sən bu pul hardan olubdu? Yığışlanıb bu atası gəlib səni götürürəm deyən vaxtı yığışlananda görübdü. Deyib ki, atamın maaşıdır, 3 aylıq almayıb. Ruslanın müəllim pullarını ödəyəcək. Qızı belə görür. Ruslan kimdir? Qardaşı məktəbdə oxuyur.
Həmən o söhbəti də polisdə özümün yanımda açıqlayıbdı. Ki polisə müraciət elədi. Canan müəllim deyim. Yox, o pulu deyib hardan götürmüşəm, tam başa düşmədim. O pul indi mən onu bilmək istəyirəm. Yox, sizə nə dedi Gültəkin? Qız dedi. Qızım dedi ki, mən mama Gültəkin üstündə 1000 manat pul var idi. Onun yüzünü götürdü, özünə paltar aldı. Həmən günü də heç atasına çatmayıb. Mən bilirsiniz, bayaqdan sizin niyə bir-iki dəfə sözünüzü kəsmişdim, amma buna dəymədim hətta. Mən deyirəm ki, çox da efirdə olsa, bəzi şeylər deməyə. Ona qalsa biz hər şeyi deməliyik. Amma biz istəyirsə Gültəkin qayıtsın, bizə lazım deyil o bəzi sirlər. O sözü deyirsiniz, indi o oradan baxır deyir, görürsən, bax, mənlə pul... Amma Gültəkin anan o mənada demir, anan bir ana olaraq şübhələnir. Çünki dərhal indi Gültəkin onu deyir efirdə, bax. 1000 manatın söhbətini deyirəm. Mən ona görə bayaqdan sizin sözləri kəsirəm ki, bəzi sözləri deməyin. Qadağa deyil, ha. Bu sizin üçün ziyan olacaq, mənim üçün yox. İndi mən dediyim məsələn, bir daha deyək, səslənirik Gültəkin. Anan deyir ki, hər halı ilə yanındayım. Atası gəlsə də, istəsə də, istəməsə də, mən varam. Xahiş edirəm, hər evdə söz söhbət olar. Çıxsın deyir ortaya. Məni bu vəziyyətə salmaqsın, axı, biraz əvvəl bir söz dedi, axı, sən demirsən ki, mən anam sizə baxacam, sizə dəstək olacam, budurmu sənin dəstəyin söhbət? İnan Allaha, bəlkə də kimlərsə bu reallıqdır, mən burada 9 ildə o məsələlərini görürəm ki, reallıqdır, sənə söz də verə bilərlər, əşi öz ayağının üstündə dayan və s. və ilaxır, neçəsi gəlib axtarıb tapmışıq, mən iş görürüm, bir dəfə mən bir məsələni qeyd elədim, amma düzdür, bu Gültəkinə aid deyil, ümumi olaraq. Efirdə demişəm, Bakı kətlərinin birində, deyirəm, yox idisə, bəlkə bir 80-ə yaxın yaşı vardı qadının. Yox idisə 80-ə yaxın yaşı. Biz orada çəkilişdə idik. Allahan da olsun, mən hara getdim, o qadın dükana gəldi, daxil oldu, baxça tərəfə getdi, yuxarıda park vardı ora, hamı onu qovdu oradan. Sonuncu dəfə mən markədə yenə daxil olanda o qadın gəldi, Gəzirdə kənd yerdi balaca. Dükancı da onu qovdu. Deyirəm, ay, axsaqqal, öz axsaqqal adam idi, bir 60-70 yaşlarında. Deyirəm, o yazıq qadını niyə belə eləyirsə, axı, yazıq deyil bəs bu. Dedi, amma müəllim, o cavan vaxtı dağıtmadığı ailə qalmadı bu kənddə. Girişmədiyi, üzr istəyirəm, söz söhbətlərə qalmadı, bu təhqir deyilir, yəni bu dediyim söz. Yəni, görün, cavan vaxtı, yəni deyirəm, ha, Gültəkinə falan aidiyyət yoxdur, ümumi olaraq addımlardan danışıram. Elə bilib ki, ömür boyu cavan qalacaq o. O düşünüb ki, ömür boyu cavan qalacaq və istədiyi həyatı yaşayacaq, amma yaşlananda, görün, nə oldu həyat? İndi elə bilirsiniz ki, filan ölkədə milləti gəlib alacaq, filan ölkədə xoşbəxt olacaqsınız. Xeyr, nə qədər ailələr, qızlar tanıyırıq ki, getdi başqa ölkələrə, elə mal damının, toyuq damının içərisindən çıxmadılar. İndi bir qısa ara verək, mən qaydanda deyərəm söhbəti yenə də. Davam eləyirik, əziz tamaşaçılarımız. Davam edirəm, mən təşəkkürlər edim. Ondan sonra, bax, gələn məlumatlar var Gültəkinlə bağlı. Mütləq qaydada artıq bəzi şeyləri gizlətmədən açıqlayacağım. Bax, indi açıqlayacağım. Çünki bilsinlər valideynlər, onlar da yazıqdırlar. Bu, belə deyək, 1-2 dəqiqə ərzində o bir məlumatda gələn kimi paylaşam. O vaxtda mən təşəkkürlərimi bildirim. Davam edək. Üçdən qabaq icazə versəz əgər bir məqama toxunmaq. Yox, o barədə olmaz. Yox, Anar müəllimin fəaliyyətindən. Olmaz, olmaz da. Mən vaxtı olanda mən sizə mütləq qədər... Mən təşəkkür eləmək istəyirəm Anar bəyə. Yox, eləyərsiniz yenə də. Zahar doktor, Zahar hüquqşünas. Qardaş, icazə ver, təşəkkürümü eləyəm. Eləmə, icazə vermirəm, olmaz. Adam mən elə bir yaxşılıq eləyib. Onu deyərsən də. Ay, qardaş, siz məni niyə pürdən hər şey? Siz məni şura məni cəzalandırsın gərək. İzləyirlər də bizi salamlayırıq buradan. Boynumuz qıldan incədir onların yanında, xahiş edirəm, eləməyin ki, sonra biz qanunla düzdür, maaş alırıq, amma qanunları da pozmayaq, salamlayırıq audiovizual şuranı. Valla, bunlara görə olur, ay hörmətli şura, baba, bu ekspertlər var, bir dəfə də onları cəzalandıraq, bir dəfə də onları 3 saatlik bağlayaq. Mən təsəvvür edirəm, zarı 3 saat, 5 saat bağlamaq, ən böyük uğurlardan biri olar. Əziyyət çəkdilər, onlar da bu illər ərzində, valla, çox əziyyətimizi çəkdilər, çox nazımızı çəkdilər. Gəlin bir alqışlayaq, tamaşaçılara görə, bizə görə yox, tamaşaçılara görə çox həssasdırlar, inandırım, tamaşaçılar zəng edir ki, məsələn, filan yerdə filan məsələ oldu efirdə, dərhal onlar o şikayətə baxırlar. Amma siz tamaşaçılar məndən şikayət olsa, bizim qaynar xəttimiz var, hələlik ora zəng eləyin, nə olar, davam eləyək. Allah Allah, amma bir yaxşı olmayanda xəbər var. Qızın, dedim də, xəbəri var hər şeydən, ay Zəhrə xanım. Səsini eşitmək istəyirsən mi?
Mikrofonu ver. İstiyorsan bir sesini eşitmek. Ben. O mikrofonu verin bana. Zahmet olmasa. Evvel cavan vaxtı bir 7-8 yıl bundan qabaq o mikrofonu dərhal uzadırdınız. Belə yaş üstünə gəldikcə. Hə, bu da Gültəkinin səsi. Diqqət, sakin, musiqin saxlayın. Çox sağ olun, hər şeyi görmüşəm də, duymuşam da. Yəni, əlbəttə ki, yəni, bunu başa düşündük, mən 20 yaşım var. Mən heç bir məhdəz olmaq istəmirəm. Söz qutardı, bitdi, bağlı da söhbəti, bir də mənə rahat eləmək. Bu, buyurun sözü. Bir müddətdən sonra çıxaram sizin qarşınızda, onu da bilərsiniz ki, mən hansı yolun yolcusu olmuşam, pis yolun yolcusu yoxsa yaxşı yolun yolcusu. Onu da bilərsiniz, maraqlanmazsınız. Sonra yazı ilə yazır ki, mən özü ayağımın üstündə duracam, ondan sonra anamın qarşısına çıxacam, atamın qarşısına çıxacam. Bu müddət ərzində xahiş edirəm, daha məni narahat eləməsinlər, daha məni axtarmasınlar. Dəfələrlə xahiş elədim ki, anam burada vəziyyəti yaxşı deyil, Aytən xanım oradan xahiş elədi. Hətta o böyük səs vardı, onu atmadınız mənə, sizə göndərdi, o biri səs də mənə göndərin, axırıncılardan. Və deyir ki, nola axtarmasınlar. Qəti şəkildə istəmirəm, işləyirəm. İnan, reklam arası o da yalvardıq da. Yalvardıq. Ancaq bu səsləri göndərdim. Biz də sizə xahiş edin, bir ata kimi, burada böyüklərdən, kiçiklərdən üzr istəyirəm. Bu ayın 8-ci günü, 9-cu günü, 9-cu günü, 10-cu günü. Bunun qarşısında kim çıxıb? İndi onu deyirsən, ay qardaş, laf o dediyi reklam arası sözlər var. Deyirsən, bu qız ümumiyyətlə gəlməyəcək. Bir dəqiqə səbirli olun. Ver, bu mikrofonda eşitim o bir səsləri. Sağ olun, Allah'a and olsun, mən çox yaxşıyam. Niyə inanmırsınız, niyə başa düşmürsünüz? Mən yaxşıyam, işləyirəm, dövlət işini işləyirəm. Burada heç bir şey yoxdur. Hətta mən Amin müəllimin çıxışlarına YouTube-dan baxdım. O deyəcəm, daha Gültəkin məsələ edib deyiləm, daha onu buraxıram, belədir falan. Xeyr, mən inşallah olan qabağını edəm, çıxacam ki, artıq onda daha gec olacaq. Mən öz ayaqlarımın üstündə durmağı bacarmaq istəyirəm. Mən heç kim nə təhqir eləm, nə qorxuzmur, mən heç kimin ağını da uyumuram. Mən belədir. Vallahi mən yaxşıyam, Allahın olsun yaxşıyam. Mən... Nə təqiyim, deyim ki, ay, yox, sən belə deyilərdə yaxşıyam, işə düzəmişəm, işimdəyəm. Yəni, belə. Valla, yəni, görüşmək istəmirəm bir müddətdir. Görüşmək istəmirəm bir müddətdir. Dey, qızına dey. Gültəkin, səndən bir şey xahiş eləm, Gültəkin, qızım, sən işin... Bir dəqiqə, bir dəqiqə, bircə dəqiqə. Çünki çıxıb, mən o şəraitdə yaratmaq, hanım onu? Deyil, həm belə deyil, həm elə. Gültəkin, qızım, bax, işdə, mən heç nə demirəm. Amma da nə tərdim, özün dediyin kimi, yaxşısa işdə. Amma sən bu işinin axırını mən çıxmaq istəyirəm. Yəni, bu işlərin axırına çıxaq, bala. Yəni, gəl Bakıra qalmaq istəyirsəm onunla, bir az əvvəl dediyini deyil. Bəli, Gültəkin, yəni elə şərait varsa, mən valla gəlim, işdən çıxım, gəlim, sənin yanında qalım. Qoy, atan geçsin, anasının yanında qalsın, mən gəlim sənin yanında olum, olarmı? Qızım, yəni, mən istəmirəm, heç səni böyüksüz qalasam, işdə, mən də deyirəm, işdə, öz xüsusi keyfindir, sən nə tər bilirsən, eləyirə, amma anasız, atasız qalmağa mən istəmirəm. Yəni, bu işi də həll eləyək, valla yığışlanaq gələk, hamımız yaşayaq şəhərdə. Valla ona da razıyam, bax, bütün bu xalqın qavağında, bu tamaşaçıların, bu izləyicilərin qavağında söz verirəm. Allah... 10 min mahalin qavağında söz verirəm mən, sənsiz qalmaq istəmirəm, bala, mən səni itirmək istəmirəm. Siz artıq itirmişsiniz, yəni ağır da olsa bu sözü deyək, çünki nə üçün? Sizin biraz bundan öncə dediniz ki, keyf sənin de ürəyin nə istəyir? Nala, mən bildim o sözə ilişəcəksin. O qadın birinci dəfə də efirə çıxar. O istəyir biraz mədəni formada, efir qaydalarına uyğun danışsın. O demək istəyirdi ki... Mən başqa şey deməkstəyirəm, icazə verir fikrimi ifadə edəyim. Bildim ki, o sözə ilişəcəksin. Yəni, o sözə xəbər verir ki, burada psixolog var, illərin profesoru var. Amma birinci dəfədə 10 min əhali deyil, 10 minik biz. Onda o sözdən də yapışını deyin, ay ana, 10 min nədir? Tərbiyələndirmə məsələsində hələ boşluq olub deyə, o uşağa məhz sərbəstlik verilib deyə
və o sözün məntiqi davamı gəlir avtomatik olaraq. Özündən geyir. İndi belin tutmuş deyə cüzdən gətirdi. Osman bağışladı, qaytardı dalı. Amma böyüksüz, aləsiz qalmağı istəmirəm. Valla, mən o barədə deyirəm ki, yəni. Allah o üzü qara övladın üzünü elə qara eləsin. Eləsin. Mənim üçün çox ağırdır ki, valideyni illərlə illərini o övladın böyüdülməsinə sərf eləyən iki bir axsaqqal, ağbirçə yaşda olan insanları övlad gör, nə vəziyyətə salır ki? Bugün siz yalvarırsa hətta ona deyirsiniz ki, hər şeyinə razıyıq ki, təki sən icazə ver, biz sənin yanında gəlib qala. Yəni, o işdə də, yəni ki, dözə bilmir, deyirsən ki, bir işləyim, o barədə deyirəm ki, biz də yanında olaq, o manədə deyirəm. Siz bilinə, siz naçar qalıb deyirsiniz onu, ürəkdən halallıq vermirsiniz əslində ona. Hər kəs olsa elə olacaq, mən inanmıram ki, o gündəkin həyatda xeyir tapsın. Biz deyirsən, reklamlara çıxırıq, hə, dostlar? Valla, özü də bilir, mən bir bala itirmişəm, ikincisini itirməyimi istəmirəm. Yəni, deyirəm ki, biz də yanında olaq da, biz də dəstək duraq. Amma bir məsələ də var, bilmirəm, indi Aytan xanımdan məsləhətləşəcəm, bir az əvvəl dedim, dedi, tələsməyək o barədə. Onu son dəqiqədə mən deyərəm, ana özü qərarım verər və digər məsələlərimiz də var, burada keçid alacaq mütləq qaydada. Qısa aradan sonra, təbii ki, nə idi adınız müəllim? Heybət müəllim. Heybət müəllimin axırıncı çıxışı, demək olar, şimal zonasın, belə deyək, gündəmini zəbd eləmsən, ay Heybət dayı. Amma yenə istəyirəm ki, bir açıqlama verərsən. Özü sözünü deyən savadlı insandır. İndi Aqil mənim ki, biraz gərginlik yaşadınız, amma mən sizi gördüm ki, siz maşallahsız o barədə. İndi sərbəst vaxt verəcəm, bir qısa ara verək. Davam edirik, əziz tamaşaçılarımız. Bəli, istənilən halda bu məsələ ilə bağlı, Tağım müəllim də indi aramızdadır. Sözümüzü iki məhkəmə ilə bağlı bu həftə qərarlarımız da olacaq. İki işimiz də Məhəbbət xanımdadır. Zaura da verdiyimiz son iki işdən xəbər yoxdur. İnşallah ki, verdikdən sonra otur, otaqda səninlə işim var, Zaura, hüquqşünas, mütləq qaydada, təkbətək işim var. Elə sənin biraz əvvəlki hərəkətindən dedilər ki, üç gün onu çağırmayın. Bax belə, Davam edirik. İndi qayıdacam bu məsələyə açıqlama verəcəm mütləq qaydada. Çünki dediyim kimi, çox vacib bir məsələlərdən biridir. Mikrofonu hələli verin Heybət bəyə. Heybət bəy, siz 5-ci gün yox idiniz burada. Aqil müəllimlə bir mübahisəsi oldu. Əslində, Aqil müəllimlə böyük mübahisənin səbəbi də odur ki, Heybət müəllimin nəvəsinə alimenti yendirib 50 manat yazdırmağı və indi o 50 manatı da sildirmək istəyir. Bu adımları atıb. Yox, nəyə nə bax? İndi onlar tərəf qaldırır da, deyirsən, o tərəf istəyir qaldırsın, amma bu da deyir, 50 manatdan razılaşmışdıq. Nə baş verdi ki, Heybət bəy bu addım atdı, özü deyəcək. İstəyirsə, Aqil müəllim deyirsən, Aqil müəllim, axırıncı məsələni siz deyin, sizin narahat edən məqam nə olmuşdu? Mikrofonlar neyin ədiniz? Aha, ötürün. Biz indi deyək ki, yox, 50 manatı da yox, qalsın. Nə idi orada məsələ? Məsələ nə idi? O aşağı salıb o pulu. Əsas da gətirir ki, oğlum işləmir filan. Xeyr, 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 müəllim. Bir dəqiqə xaric edirəm sizdən. Siz mənim fikrimi, bir dəqiqə xaric edirəm. Siz mənim fikrimi dəqiq başa düşünmədiniz ki, mən nəyisə sizə çatdırmaq istəyirəm. Siz müdaxilə elədiniz. Amma ki, mən sizə hörmətlə yanaşıram. Gəlin bir-birimizi. Mən dedim ki, mən dedim, qulaq asın, ey insanlar. Mən dedim ki, Mən deyirəm ki, mən demək istəyirəm ki, fikrimi sizə çatdırmaq istəyirəm ki, mən aliment pulu üçün bura gəlməmişəm. Aliment verməmək üçün bura gəlməmişəm. Və yaxud borc verməmək üçün bura gəlməmişəm. Bura yardıma gəlməmişəm. Sadəcə olaraq mənim fikrim budur ki, hörmətli hüquşundan oturub burada, sizdən, sizin hamınızdan xahiş edirəm, mənə sakitliyi verəsiniz. Mən bu hüquqşünasımıza müraciət edeyim. Yox, elə burada iki hüquqşünası var, amma siz deyin görə nədir, bəs axı o üçün düz deyirdi, üç, dörd, o bəki idi, üç rəfər hətta. Bəli. Uy, nə idi o? Siz mənə xaric edirəm, dinləyəsin. Yox, qulaq əsəyə, axsaq qal. Bəli. Axı, söhbətiniz o oldu ki, bunlar qaldırmaq istəyir, mən də pomidor xiyar vermişdim izahatıya. Yox, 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 o səhv burada yanlış əl. Səhv deyirəm, siz danışmışsınız. Mən deyirəm də, qoy, təkraram bir də deyim, orada görüntü də var. İzahatıya pomidor xiyar qoşun. Orada danışıq da var, bələ olmadı. Mən orada qeyd elədim ki, icra məmulu Bəhlul Rəhimli mənim oğlumun minimum əmək haqqının 70%-ni tutub qarşı tərəfə aliment pulundan söhbət getmir, Tağım əllim.
borçdan gedir söhbət. Aliment borcundan. Alimentin yeganə borc aliment borcudur ki, əmək haqqının 70%-dən yönəldilə bilir. Digər borclar isə 50%-dən yönəlir. Hansı halda yönəldilə bilir? Bunun ailəsi var, 3 uşağı var, minimum əmək haqqı alır. Vallahi onu o kitabı heç kim oxumur əzizim. Bu günə qədər oxumayıblar heç kim. Açıq aşkar deyirəm. Heç bir məhkəmədə sizin halınızı heç kim araşdıran deyir ki, bu bunun əmək haqqısı buna çatırmı? Bunun öhdəsində xəstə valideyni varmı? Yenidən evlənibmi? Yenidən uşaq olubmu? Heç kimin vecinə deyir o. Qutardı getdi, standart, alimentdir, hələ sizə bilmirəm, o necə 50 manat salıblar aşağı. Yox, yəni, yox. Azərbaycanda bəlkə də milyon adamdan birinə güzəşt olunub 50 manata salıblar. Xeyr, Tağı müəllim, bir dəqiqə xahiş edirəm. Yəni, öz aramızda razılaşmışsa, onu heç yox, yox, yəni, yox, fantastika deyir, bu fantastika. Arqadan, işin içində bizi itirsə fantastika deyir, elədir də, 50 manata, ay kişi, bir dəqiqə, 235 manat minimumdur, qulaq asla bir dəqiqə, 235 manatdan 50 manata salıblarsa. Mənim qərarı var, alın oxudun, 50 manat haçan olub bu? Haçan olub? Neçənci ildə olub? Bu, bir dəqiqə, bir imkan verin, mən fikrimi çatdırım sizə. Neçənci ildə olub, deyin. Xaric edirəm, bir saat. Sən ən çox qıraq şeydən danışsan, neçənci ildə olub, sual verirəm. Niyə yayınıram, əki? Oğurluq eləmişəm, yayınıram. Yox, bir dəqiqə, bir dəqiqə. Oğurluq eləmişəm, yayınıram. Mikrofonu verin, Məhbət xanım, yox, siz də ki. Yox, ağadam, neçənci ildə kəsir? 2012-ci ildə mənim oğlum. O vaxt olar. 2012-ci ildə ailə qurub, mənim... Yox, aliment nə vaxt kəsir? Aliment 2012-ci ildə. Ailə qurub deyirsən bəs. 2011-ci ildə ailə qurub, 2012-ci ildə. Bir mənə dinləyin. Yox, sən bayaq 2012-də dün ailə qurub. Tağım əm, əslində sizin mövqe məlumdur. Çünki danışmamış, təcrübə yol verir ki, biz danışmamış adamın niyyətini anlayaq. Amma gəl icazə verək danışsın, çox xahiş edirəm, səbirli ol. Çünki onu anlamayanlar da var da bir başa. Sadəcə bizim istəyimiz odur ki, suala konkret cavab verəndə görsən sakitləşdi. Bir başa sual ver. 12 deyən kimi sakitləşdi. Bir başa sualı ver. Sual verdim ki, bu 50 manat nə vaxt kəsilib? Mən də siz. O 2012-dən başqa bütün şeyləri danışdınız, bir də 2012-dir. 2011-ci ildə mənim oğlum ailə həyatı qurub. Mənim o qarşı tərəfinə heç bir qohumluğum olmub. Heç bir nə vaxt boşandılar? 2012-ci ildə boşanma olub. Məhkəmənin qərarı ilə uşağın anada qalması müəyyən olunub. Sabit pul alimentinin anaya, yetkinlik yaşına çatına qədər anaya verilməsi məhkəmə tərəfindən müəyyən olunur. 50 manat. Xeyr, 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 xeyr. Nə qədər? Gəlib çatıram. Nə qədər? Ayda 3 il süt pulu 50 manat, 3 yaşına çatına qədər. Sonra aliment 130 manat. Tamam. Aha. Bax, burada var. Tamam. Sonra nə oldu? Biz sizə inanırıq, kağızları göstərək. Ondan sonra mənim bu qarşı tərəfində heç bir qohumluq əlaqəm olmur, tanımıram. Oğlumu aparıb salıb evinə. 5 ay, 6 aydan sonra oğlum... Tamam, konkret hüquqi məsələ. Belə, mən olsam sən yeri belə danışam. 2011-də ailə qurdu, bir uşağı oldu, 2012-də ayrıldı. 50 manat süt pulu 3 yaşına kimi, 130 manat aliment. Bax, bu formada... Mənim də oğlum ailə qurdu, 2 evladı oldu. Uşaq da anasının qarşı tərəfdə, uşağı 7 aylığında anasının yanına qoydu, çıxdı getdi ailə qurdu. Onun ailə qurmaq hüququdur, onun da hal-hazırda 2 evladı var, rəsmi nikahdadır, soy adını dəyişib. Mənim oğlum işləmirdi, müəyyən qədər pul borcu yığılıb qalmışdı. Ondan sonra dost xidmətində mənim oğlum işə düzəldi, minimum əmək haqqı bizim ölkəmizdə 345 manatdır, onunla təmin olundu. Ondan əlinə aldığı əmək haqqı 326 manat idi. Hə, ona kimi deyəcək, desən fəyil nədir, vergin nədir, sən də rahatlaşaq, biz də rahatlaşaq, payıq dədə bayaq. Məllim, tamam. Nə olar, bir başa söhbətə gecək, bax, Aqsaqqa, sənin o cüzü sözün nəyə toxunub cəmaata? Bir dəqiqə mikrofon verin, Aqil məlmə verin. Bir dəqiqə, ay cəmaat, bir dəqiqə, Zahir, sən ötür bu mikrofonu götür, deyəcəm, hələli. Bir dəqiqə, qoyun, mən fikrimi çatdırım. Belə bir söz işlətmirsən, nə qədər insan da bizə yazıb. Əslində, Ədliyyə Nazirliyindən də bir hörmətli adam zəng elədi. Dedin ki, o icraçı, Bəhlul, gəlirdi. Gəlirəm də məsələn üstünə. Bir dəqiqə, gəlir məndən pomidor, xiyar alır, çıxır gedir. Mənə pul alır. Hədir rüşvət. Bəli. Demədi, indi bayaq deyirsən. Bəli, bəli. Mən pul verib, onun həyətinin nübarlıq meyvələrindən verib. O pomidor xiyara görə sənə 50 manat yazmışdı. Hələ alıb, doğru. Riyallıq budur da. Alimenti məhkəmə kəsir, icra məmuru başqadır. Siz qoymursunuz məni. Pomidor xiyarı yüzünüz verir. Bir dəqiqə, Tağı müəllim, bir dəqiqə səbriniz olsun.
bu oğlumun iki evladı oldu, borc yığılıb qalmışdı. İcra məmuru, Şabran rayon icra profesiyasının icra məmuru Bəhlul Rəhimli mənə bildirdi ki, qarşı tərəf borcun alınmasını tələb edir. Uşağın 7 yaşı var idi, o vaxt uşaq ananın yanında döyür, hal-hazırda nənənin yanındadır. Mən bilmək istəyirəm, bu uşaq, nənə bu uşağı saxlamağa ixtiyarı var, yoxdur, buna valideyn... Bax, sualları deyirik sənə, yenə də deyirəm, 50 manat alimentin kəsilməyinə necə razılıq verdin? Bir dəqiq, deyəməm, mən niyə görə, nə tər olub bu? Deyir, pomidor xiyarı sənə. Bir dəqiqə də bir imkan verir. Mənim oğlumun əmək haqqı 326 manat idi. Bir uşağı dünyaya gələn sonra mən məhkəməyə iddia qaldırdım. Əmək haqqının gəlirlərini ortaya qoydum. Məhkəmə qarşı tərəfin iddiasını, mənim iddiamı təminlədi. Alimentin 30 manat azaltdı. Təmin elədi. İkinci dəfə nəvəm dünyaya gələndə Bəli, ikinci dəfə ikinci nəvəm dünyaya gələndə yenə məhkəməyə müraciət elədim. Müraciət elədim, 50 manat məbləğdə saldı aşağı. Qalan pulun... Bir də müraciət eləsəydim, ümumiyyətlə aliment olmayacaqdı. 23-cü uşaqda dünyaya gəlsə, ümumiyyət eləsəydim. 2016-cı ildə. Bir deyənə ki, necə mən kişiyəm, ağzımdan söz çıxır, aliment pulu hal-hazırda ödənilib, bir qəpik borcum da yoxdur. Nə var orada məhkəmənin qərarına hamısı ödəm. Bu gün istəyi nədir kişinin? Mənim istəyim ondan ibarətdir ki, nənənin yanında niyə qalır? Niyə nənəni bu uşağı saxlaya bilər, bu bir. İkincisi, mənim evladımın 70% əmək haqqın icra məmuru qanunvericiliyə görə tutub, uşağı müəllim, anıya yox, ana yoxdur ortada. Nənəyən adına, Şabran rayon Xalqban filialında hesab açılır nənənin adına. Mənim oğlumun 70% əmək haqqı nənəyə verilməsi təmin olur. Xeybət müəllim. Nənə biz eləyik. Nənə uşağa baxır da. Bax, o nənə... Verdim. Bax, oxşar bir hadisə var. Nə əsasən bu uşağa nənə baxır? Nənə uşağın valideyni... Eyni hal var nənəyə bağlı. Bir dəqiqə. Məhkəmə qərarı var, uşaq anada olmalı. Gözəlibdir. Nənə baxır. Zaur müəllim, Tağı müəllim. 2022-ci ildən, 24-dən mənim icra məmurum, mənim rəhmətli qızım gedib gəlməkdən yol hastası oldu. Onun işini icra eləmədi. İndi uşaqlar məndədir. Atanı da açıqlamıram. Buradan verdiyi dinlə zəni eləyəcəm. Bax, yəni gözəlir deyəsə, nəniyə ödənilsin, hə? Gözəlib. Mən də tələb eləyəcəm ki, qıyım çıxış eləyəcəm ki, xəyaldan. Mənim uşağım, Tağı müəllim, xarş edirəm. Zahar mənim, sizdən xarş edirəm, nəvbət uzun. 2022-dən bu yerdən mənim icraatım, mənim balımın sağlığında uşaqların pulunu vermədiyinə görə mən xarş edirəm, amil müəllim, başıra dönüm. Uşaqların 22-dən 24-dəsən olan pulunu, yəni mən yarım aranda bənətəm. Bəli, alimenti ödəyim, nəvələrimi də saxlayıram. İstəyir gəlsin, atadır. İstəyir atadır, uşaqların görsün, istəyir görməsin. 50 manata bir çıxar əqqəb düşməyir. Nə sən uşaqların sənlə mənim pulunu kəsirsən? Mən aydın 240 manat uşaqlara mənim pulu xarşıdıram. Uşaqların pulu kəsmirəm. Ay, ildə bizə oğlun uşaq dünyaya gətirdiysən, uşağın pulu kəsirsin. 50 manat, farmidan xiyarlarında bilirdin mi belə olsun? 2-3 tane evladı var, birini yaşadaq üçün öldürək. Amin. Buyurun, buyurun. Aydın, səbirli olaq. Gərgin anlardır. Mən ödəmişəm də. Buyurun, buyurun Tağı müəllim. Məhbət xanım, buyurun. Buyurun. Yarıtmışsınız ki, o kizləri yarıdırsın. Sakit olaq. Buyurun. Bizdə... Bilirəm, avtobusa görə narahat olma. Müsahibədə olsa alınacaq. Qoyun Tağı müəllimdə anlaşılır. Bizdə bu təcrübə çox olur deyə. İcazə verin, 2 dəqiqə vaxtınızı alacaq. 50 manata deyə... İndi gör nədirəm, axsaq qal. Əvvəla siz... 50 manata heç ədəbi də heç edilmiş. Əvvəla siz xoşbəxt adamsınız ki, 50 manata bu günləri bir dəqiqə də... Yəyin üç uşaq dünyaya qəsədən heç edilmiş. Xaric edirəm, mühafizə xidmətindən bu günlə mühafizə edilmiş. Subay qalmalı idi mənim oğlum. Və biz mühafizə xidmətindən xaric edirik ki, bu axsaqqalı mühafizə ilə buradan çıxarsınlar. Çünki bu nənələr səni buradan çıxmalar. Gör nədirəm, bax, gör nədirəm. Xoşbəxt adamsız ki, alimenti 50 manata salıblar. Yəni bu ölkədə... Bir dəqiqə yavaş da, ağın çıxartdı siz də. Nətər adamsızlar siz?
Böyük ağılsız belə olandan sonra kiçikdən biz nə gözləyək? Yəni xoşbəxtsən. Bu heç vaxt taleyvə naşükürü eləmə. Çox xoşbəxt adamdır. Yoxsa oğlun ucu içərdə idi. Yəni indiki dövr olsaydı bu dəqiqə alimenti heç kimsə almır aşağı. Getmişdi. Bu bir. İkincisi, elə də ağız dolusu deyirsiniz ki, mən alimenti vermişəm. O qadın düz deyir. Ayaqqabı, bax mən özürüm, həyətin pişiklərini biz ayda 50 manat yeməyə pul xərcləyirik. İmkan var verirsiniz. Nə imkan pişikdir da, pişiyə nə versən, qızıl balıq vermirsən, yemini alırsan da. İndi qulaq as, qulaq as, bir dəqiqə qulaq as, kişi, sən insan saxlayırsan. Deyirsən ki, rahat da elə bil ki, 100-ün yerinə 200 verirsən, yəni elə təqdim edirsən də burada, amma elə deyil axı. Və nəyə görə siz hesab edirsiniz ki, işin yiyəsi, canın yiyəsi, oğlun qalmalıdır kənarda, mən ölüb yerə girərəm, mənim valideynim gəlib burada oturub, mənim sözümü danışsa. Deməli, mən yoxam. Deməli, mən, yox, mən yerimdə olsam, mən boş olmasam. Mən özüm özümü müdafiə eləməliyəm də. Ailə başçısı nə deməkdir ki? Yəni, mən özüm özümü müdafiə eləməliyəm. Uşağımı da özüm saxlamalıyam. Lazım olanda yaşlı atama anama da özüm baxmalıyam. Amma sizin oğlunuzdan xəbər yoxdur? Yoxdur. Anı, xəbər var Amin bəy? Oğlu gəlmir də, ata məşğul olur. Məndə etibarnamə var. Bildim, sizin... Yox, əvvəla, yenirəm, əgər oğlunuz bu qədər məsumdursa, biz oğlunuz oturardı burada, bir onun bədən dilinə, bədən dilinə baxanda bilərdi ki, bunun qabında nə var? Bax, yenirəm. Demək deyir ki, oğlum haradasa qabında. Yenirəm. Dovşan, ay cəmat, evində kim dovşan saxlayır, indi qoşulsun bura. Ona da 50 manat çatmır. Yəni, dovşanın kökünü almağa, yeməyini almağa 50 manat çatmır. Siz neynəmək qoşsa deyim də, bir dəqiqə də xayiş edirəm buyur. Nə? Aliment, yox, yox, bir dəqiqə. Ay xanım, aliment ödədir. Bir dəqiqə, nə şər adamsan sən? Nə deyir, o da nənə eyni halı yaşırdı, deyir aliment ödədir. Tanısa hərəcən danışsınlar da, o ki, qaldı nənə məsələsinə, əsas önəmli deyir ki, mən nənəyə görürəm. Nənəyə gəlirəm, nənəyə. Əzim, sənin uşağımı kim saxlayırsa, nənə yox, süni intellekt olan robotlar var, o da saxlasa, sən pul ona verməlisən, tağı da saxlasa, tağıya verməlisən. Əzim, uşağı kim saxlayır, ona versən də, niyə minnət edirsən ki bu zamanda? Buyurun, Məhəbbət xanım. Onun anasına versən də, götürür o pulu nəyə verir? Bir dəqiqə, Məhəbbət xanım. Yox, güyə 1000 manat pul verir, 5000 manat pul verir, nənə oradan pudrasına, krasnasına vəcbir. Nəviyə verir? Demək qanunda birbaşa düzünə göstərişdir. Nənə, baba, xala, bibi. Bunlar hamısı düzünə xətdən qohumlardır. Əmli dayı. Əmli dayı Həzar müəllim məlavət elədi. Yəni, bunun doğal bir haqqıdır. Əmli, siz buna sevinməlisiniz. O adam başqa ailə qurub, ondan uşağı var. Ən azından nənənin baxmağı və ananın qırağızdan nəzarət etməyi qanun pozuntusu deyil. Bacar uşağı ala bilsən, gəl kömək eləyim sənə. Uşaq, yox, yox, istəyirsən. Bir dəqiqə, sənə nə var? Bir dəqiqə, xaric edəm, da yox. Sən gedə öz üçündən... Ver Aqil məlmə. Aqil məlmə, ver mikrofonu. Bir dəqiqə, üzr istəyirəm. Zarbə, söz deyəndə də bir dəqiqə xaric edirəm, görürüm. Onun dərsini verir. Mənim işim burada ekspert olur. Sizin kimi haqsız adamların cavabını verməkdir. Mən bunu cavabınızda verirəm. Sizin kimi haqsız adam, ədalətsiz adam, siz özünüzsünüz. Mən nə var, məhkəmən qərar, bu qanunlar nəyə təhsil edir? Siz gəlmişsiniz, mən ekspertəm. Nə istəyir bu kişi? Aqsaqqal, Aqil Məlmə görə... Əşin, yazı bəyə qızına, uşağın nənəsi yazır mənə. Aqil Məlmə görə nə istəyir bu kişi? O, ümumiyyətlə, nənəni bəhanə edir. Burada yüksəslər var, psixolog var. Nənəni, bax, o ana pul vermək istəyir, məlumatı vermək istəyir. Gözləyir ki, üçüncü şanda dünyaya gəlsin. Rəhər vermək istəyir. Bir dəfə də iddia edəsin. Ana yoxdur ortada, tağım məlumat. Dünyada görünməyə bir məsələ nədir? Bildim, bu qədər. Yaxşıda, sən uşağı sev. Uşaq səni istəsin, mən nətər uşağı sevə bilərəm ki, nənə ayda bizi polisə verir, hər ay polisə verir. Polisin bura nə dəxil var, uşağı dirəm özümü istədin də, ki uşaq sizi istəsin. Yaxın qoymur nənə uşağa, nənə uşağa yaxın qoymur. Ay qadam, görüş alın da, icra məmurları sizə özü görüşdürəcək. Heç nə təmirləmirlər, hamısı arvatdan çəkilir, çəkilir. Ay, yaxşan arvat kimdir ki? Mən bilməliyəm, görün, indi mənim. Yox, sənin qabağıma bəs piyağdan çıxan oğlan yox idi, arvatdan qoxdun sən. Qoxdun arvatdan. Aşıq, bunu saxla. Bu bir. Piyağda Aqilə dediyin sözün cavabını mən verdim. Bu bir. İkinci gəldi, özün etiraf elədin ki, arvatdan qoxdun. Yəni, lazım olsa sənin qabağı şəxsən mən çıxaram. Çıx da, nə var ki? Qanunla da yəni. Qanunla, mən də qanunu istəyirəm. Elə qanunu indi izah eləyim sənə. Birinci məqam. Ondan ibarətdir ki, uşaqdan ayrı yaşayan valideyn uşağın saxlanması üçün aliment ödəməyə borcludur. Bu qanundan istat. Sənin oğlun uşağın valideyni olaraq uşaqdan ayrı saxlayır, yaşayırsa, o uşağı hətta mən də saxlasaydım, mən o uşaq üçün aliment almaq hüququm var. Tağım əllə dedi bəyə. Bu bir.
Bilmiyorum, eşitmiyor. Bəli, bəli, bəli. Aysa. Kardeş, bu bir. İkinci məsələ. İki, tağım mənim bir haqqı qeyd elədi və biri də vacibdir. İki məqam var. Bir, sağlamlığa vurulmuş zərər. İkinci, aliment məsələsidir ki, istisna hal təşkil edir. Orada yönətmə ola bilər əmək haqqına və digər gəlirlər 70%-ə qədər. Yəni ki, bunlar da ailə məcəlləsi ilə götürüblər də 50 manatı. Siz niyə başa düşürsünüz digər gəlirlər? Digər gəlirlər deyəndə oğlumun biznesi yox. Bir dəqiqə səbir ol, mən sənə deyim misal üçün. Səndən stat gətirim. Digər gəlirlər oğlun qapıda pomidor əkib oradan gəlir əldə etməsi digər gəlir sayılır. Bunu da izahını verdim sənə. Bu ikinci məqam, yəni niyə 70% tutulur? Üçüncü məqam. Uşağı bu günləri anası da qoyub çıxıb gedibsə, bu və ya digər səbəbdən ərə gedib, gəzməyə gedib özü bilər. Bu gün nənə saxlayırsa, nənə o alimenti almaq hüququna malikdir və icraçı Bəhlul müəllim də bu günləri şəxsən tanımıram ki, niyə eləyirsə, elədiyi əməl də qanuna zidd deyil, qanuna müvafiqdir ki, sizin dediyiniz, bir yaq qeyd elədiniz ki, bizi çaşdırmaq istədiniz ki, aliment deyil. Sualları mən bir yaq boş yerə vermirdim. Sizə məlum olmuş oldu ki, yığılmış aliment üzrə borcdur. 2012-dən bəri orada 130-lar var, 170-lər var, 50-lər var və sonuncu 50-lər var ki, müəyyən qədər borcunuz var, borcun silinməsi üçün tutulur. Və aliment yeganə bir haldır ki, digər borclar, oğlunuzun krediti də olsa, nə bilim, mənə borcu da olsa, nə olsa da... Onlara azar mənim, bildikdə, davam eləyəcəksiniz, bir dəqiqə. Digər borclar olsa da o aliment birinci tutulur. Və gəldi sizin dediyi 100 məqama, çox üzr istəyirəm, sonuncu məqam, sizin dediyi 100 məqama. Şuurlu insan, şuurlu valideyi düşünür ki, mən bir övladımı böyüdüb bir yerə çıxartmağa mənim maddi imkanım yol vermirsə, İkinci dəfə, ikinci, hətta bir nikahdan olsa, ikinci, üçüncü övladı dünyaya gətirmiş. Şəxsən mənim birinci övladımla ikinci övladımın arasında 8 yaş fərq var. Və mən şüurlu şəkildə düşündüm ki, qoy mən bir, hətta bugünə kimi düşündüm ki, ikisi də eyni vaxtda instituta girsə mənim üçün çətin olar. Buyur. Ailə siyasəti, aydındır. Bunu nəzərə, bəli, ailə siyasəti, nəzərə, ailə planlaşması. Aydındır, Zahir bəy, bir dəqiqə, verin mikrofonu anara zəhmət olmasa. İndi bir açıqlamamız olacaq, hər iki məsələ ilə bağlı açıqlamalar da gəlib. Qısa olaraq, Anar bəy, kimlər müraciət eləsin? Valideynlərə səslənirək, çünki indi həssas məqamdır. Övladları qəbul olmayanlar narahat olurlar, övladları ilə mübahisə edirlər, psixoloji yanaşmışıq. Bir də siz təklifinizi deyin, zəhmət olmasa. Qəbul imtihanından zəif nəticə əldə etmiş abituriyentlər bizə müraciət edə bilərlər və əgər tələbəni biz indi hər zaman attestatla qəbul edirik və əgər tələbə attestatını hələ götürməyibsə, məzun olacağına dair arayışdan bizə müraciət edib qeydiyyatdan keçə bilərlər. Və diplomların tanınmasına da tam olaraq zəmanət veririk və tələbənin hansı şəhərdə təhsil alacaqsa, ölkədən getməkdə, qarşılamaqdə, yataqxanaya yerləşdirmədə hamısı da dəstək oluruq. Diplomlar tanınır dediniz, mütləq qaydada bunu deyək və nəzarət var. Geç gəlsələr də mehmanxanaya, anara deyəcəklər, anar valideynə deyəcək. Amma bir İlqar adlı tanış var, o da həmkarlarımızdan biridir. Deyəşərsən, mən narahat olarım. Deyirəm, bəs ona görə oxumaq üçün Qlobus bu addımı atır. Aqil müəllim, Zaurun bir təşəkkür də vardı. Tez desin, çatıqlamaq. Zaur adlı da bir tanış var, hüquqşünasdır. Amir Xəlilin verilişində ekspertdir. Onun da böyük övladı qızı, hətta 18 yaşı olmamış, 100 layihə proqramı çərçivəsində Türkiyə Universitetlərinin birinə qəbul oldu. Və Anar müəllim rəhbəri oldu Qlobus şirkət şəxsi Anar müəllim, sağ olsun ki, onu orada yurdla təmin elədi. Dövlət yurdu və bu günləri mən çox rahatam. Qızımın hətta 18 yaşı yoxdur, amma çox rahatam ki, şükür mənə eləzən gəlməyir. Amma orada belədir də. Uşaq 10 dəqiqə gecikdi. Qlobusa birbaşa. Valideynə zəng eləyirlər ki, sənin uşağın 10 dəqiqə gecikib. Bəli, təşəkkür edirək. Qısa aradan sonra Gültəkinlə bağlı xəbəri deyəcəm anasına. Yenə də qərar özlərinindir, biləcəklər o görüntülər. Qısa ara verək, qayıdaq tez. Biz davam edək. 510-33-99-070-653-48-69 zəngimiz var. Çox mühüm zəngdir. Və deyirik ki, bu arada səbirli olmaq vaxtıdır. Səbirli olsun hər kəs qeydiyyatdan keçənlər. Çox xahiş edirik. İki məsələmiz də var ki, demişdi məhkəmələrlə bağlı. Bunun qərarı əslində yaxşıdır. Sadəcə gözləyirik bir mənalı olaraq. Amma bu kişinin məsələsinə gəldikdə isə verəcəm mikrofonu. Bu kişinin adınızı da həmişə olun. Heybət dayının məsələsində isə əslində bir neçə məlumatlar gəlib. Biz bunları gedişatda, mütləq qaydada deyəcəyik. Qayda Gültəkin məsələsinə ana səsləndi. Ananın səslənməyi ilə bağlı da Rusiya qalmadı. İrandan, Cənubi Azərbaycandan nə qədər zəng var ki, hamı pis olub.
Bir alo de. Alo. Alo. Alo, Şirin Bey'le. Gültekin'dir. Telefon xəttində də axırçı qoşuldu Gültekin. Gültekin, balam. Səsini çıxar, səsini eşidim, kızım. Eşidim, ay. Gültekin, qabağında ölüm. Başına dönüm. Gültekin, hər vaxtın xeyir olsun. Gültekin, eşitirsən mi məni? Biraz möhkəm səslə danış, titrədə nəzarət edin, xahiş edirəm. Bunlarla deyim mimifirdən. Gültekin, necə sən özün? Çox pissən. Çox pissən, anana görə mi, atana görə mi, yoxsa necə? Bəhmən. Yəni, onlar pissən, qayıtmaq niyyətinə, yoxsa səni axtardıqları üçün? Onların qayıtmaq üçün. Nə? Mən heç belə cavab gözləmirdim, halal deyirəm. Mən bilirdim, mənim balam heç vaxt bizi o vəziyyətə qoymaz. Qızım, səndən xahiş eləyirəm. Qabağında ölüm. Ay, Gültekin, ananı eşitirsən mi? Eşitirəm. Can, sən də orada ağlayırsan, ay Gültekin. Ağlanalım, bala yaşayını bağışlayıram Gültekin. Yerini tekələk sənə sığınaq, bala. Məni ümitsiz bu Bakıdan yola salma, kızım. Sən qardaşını tək qov, şəhərdə gəlmişəm. Qabağında ölüm, bizi peşmən qaytarma, mən o kəndə bir də. Deməsinlər ki, bu qızını tapıyıb qaydıb. Bala, səndən artıq dərəcədə xaş eləyirəm, bizi əzmə. Bala, sən o başını gör, o Nargilənin 18 yaşında mən o dərtlə, bəli ilə onu gəzdirib, əziyyət çəkdim. Atan da ağlayır burada, ay Gültekin, anan da burada. Bildim ki, Allahın dərdidir, bala, mən səni ikinci bir də səni itirməyin istəmirəm, bala. Mən səndən arxayın düşənmərəm, yenə işdə, yenə hard istəcəm, bala, bəyək də çaşdığımdan bilmədim nə danışdım. Yəni, səndən arxayın düşənmərəm, xaş edirəm, ay Gültekin, harada istəsən sən iş. Eşitirsən mi məni, Gültekin? Eşitirəm. Bax, biraz əvvəl bizim psixologumuzla da danışdın və bir vaxt təyin edib görüşmək istəyirsən. Anan da gəlsin mi o görüşə? İstəmirəm, amin mənim. Allah gəlsələr, görmək istəmirəm. Valla, ürəyim ağlayın mənim. Allah hamd olsun. İstəmirsən, anan gəlsin. Niyə, bala, niyə, niyə, mən bunu bilmək istəyirəm. Gültekin, deyir anan ki, bax, təkliflərə bax, biz də deyirik, bax, bizim sığınacağımız, bizim psixologlarımız da səninlə işləyək. Anan da deyir, lazımdır, mən gəlim Bakıda onunla qalım, geçsin işləsində, amma mən bilim ki, qızımın yanındayam. Amin mənim, görüşərəm də, niyə görüşmürəm ki? Amma ki, amma mən olan gözlərinə baxanda, valla özümə ən günahkar hesab edirəm, Allah hamd olsun. Yox, anam, biz səni varmışsınız. Ay Gültekin, anan sən... Ben sizi ben kınayabilirsiniz ama Allah hamd olsun yaşayabilmirəm. Gültekin, valla yaşayabilmirəm. Anan sənin yanında qalanda nə olacaq ki, niyə qalmasın? Çünki onların gözlərinə baxanda o mənə deyilsin, əziyyət yazmaq üçün. Başqa səbəb yoxdur. Deyir, bu adımı atmışam, ona görə baxa bilmirəm. Sən ne eləməyəsən, onu bil. Çox maraqlıdır. Sən atanı bütün xalqın, kim canatın qabanda başını deyil ki, maraqlısan. Niyə Tağım əllim? Yəni, bildikdən işin... Dəhşət canı yanır, amma buradan da deyir ki, mənim yanımda qalmasın. Tağım əllim deyir ki, Gültekin, deyir, hər halda hər şey unudulandır. Bir anası ilə də görüşdün, yazıqdır, bu anan qalıb Bakıda, atan da bilirsən də harada işləyir, yəqin ki, deməyəmə ehtiyac yoxdur. Bu kişinin ağlamağına adam dözmür. Ay Gültekin. Nətər qızsan? Gözəl Məhəbbət xanım nə deyir? Gültekin, sənin sözündən belə çıxdı ki, sən o qədər vicdan əzabı çəkirsən ki, onların bu halına dözə bilmirsən, deyirsən, ürəyəm ağlayır. Əlbəttə ki, Allah hamd olsun. Qızım. Deyəm, inanmıyasın, o gün marketə girmişəm. Elə dedim ki, bir anlıq atamda oturu ağlamışam, marketdə hanı deyə çaksın, nə olsun, nə ağlayırsan? Ay Gültekin. Həyatda səhvsiz heç bir insan yoxdur. Hər yaşımızda səhv edə edə. Amma mən bu alayısı qız deyirdim ağı. O da var. Zərər yoxdur qızım, olubdur. Valideynin səni bağışlayır. Bax, biz səni alqışlayırıq buradan ki, insan səhv eləyir. Nə bilim, indi bir qırğınlığın olub, bir küskünlüyün olub. Amma yenə də qayıt valideynlərin yanına, mənim balam. Heç vaxtı tək başına sən bu yaşında bir yerə gedib çıxa bilməzsən. Onların dəstəyi yanında olsun. Valla, inan ki, qızım,
ən gözəl addım budur və sən çox yaxşı bir qız olduğunu bəyək düzdür. Mən çox sərt təpki verdim anana ki, niyə yalvarırsan? Sən yaxşı bir evladsan, yaxşı bir ürəyin var, təmiz qəlbin var. Qayıt qızım, bax bu verilişə dək, valla Amil, sizə təşəkkür edirəm ki, bax, bu ünsiyyət yaranır, bu münasibət yaranır. Bala, adam ölmür ki, niyə əzab çəkəsən? Yazıq deyə o ananın vəziyyətini sən görürsən, bir inan Allaha. Bir kişinin ağlamağı, qızım, atan, Amin məzim. Atan da 20 qəpiyə, 30 qəpiyə işləyən bir atadır da, yəni onu da... Amin məzim. Bəli. Amin məzimsə bir söz deyim. De. Siz, əfəndən, onu düşünün də, bir tərəfindən də mənim düşünün də. Nə deyir? Necə, necə? Şəkil görsən. Onları düşünən kimi mən də düşünürüm da. Mən sənə düşünürəm. Qulaq az, mən biraz əvvəl Aytən xanıma dedim, razılaşmışsan, Aytən xanımla görüşəcəksin. İstəsən, anan gələcək, istəsən yox. Amma mən əminəm ki, sən bizim psixoloqla görüşəcəksən və yaxşı addımlar atacaqsan. Anagil hələli yenə də bizim mərkəzdə qalarlar və yenə də deyirik ki, ola bilər ki, bax, anan dedi, dedi, Şəkidə olmasın kətdə, olsun Şəkinin özündə qalaq, iş tapaq, Bakıda gəlim qalım. Vallahi çünki bu ana səni istəyir, ata da səni istəyir. Bu gün atam burada milyonların qabağında ağlayırsa Gültəkin, bunun özü bir günahdır. Bir kişinin... Aqil müəllim, eşit. Bir kişinin göz yaşı qədər ağır bir şey yoxdur həyatda. Yəni, xüsusən də atanın, yəni ona görə də... mən də deyirəm ki, Məhəbbə xanımın, digər ekspertlərin sözünə qoşuluram. Həyatda səhvsiz insan yoxdur, səhvsiz yalnız bizi yaradan Allahdır. Ona görə də nə qədər tezdir, deyir, böyük bir əziyyətlər, əzaba düşar gəlməmişsənsə, mən inanmıram ki, siz bu valideynləri yanına gəlməsəniz, xüsusən də o atanın göz yaşlarından sonra. Siz xeyir tapasınız, işləri düz geçsin. Aqil müəllim, mümkün deyil. Nə vaxta qədər bizim Azərbaycan ailələrində Qurani kərimi ancaq öpmək üçün saxlayacaqlarsa evində, ancaq başın üstündən belə keçirdib, güya keçirdəcəklərsə, bu şeylər baş verəcək. Orada yazılıb, valideynlərinizə uf belə deməyin, onlar hətta kafir olsalar belə. Bundan o yönə söz yoxdur, başa düşürsən, ay Gültəkin. Sənə qulaq as, bax, seçim verirlər. O sözü mənim sənə qədər yandırdı. Amil belə deyirsən ki, mən də düşünün. Əgər sənin ananla, sən uşaq vaxtı olanda seçim qorsaydılar ki, ay ana, bu yeməyi ya sən yeməyəcəksən, qızını yeyib sağ qalmalısan, ölməlisən. Ya da o deyəcəkdi ki, qızım yaşasın, mən ölüm eyib yox. O seçimi sənin xeyri verəcəkdi. İndi növbə sənindir. Biz eləyik, ay əzizim, valideynlərimiz artıq ahıl yaşa gəlib çatırsa, seçimi biz artıq onlara verməliyik ki, biz öləyik onları yaşasın, qoy onlara yaxşı olsun. Sən bu nə düşüncədir? Sən deyirsən ki, Amil bəyim, mənə də düşünün də. Səni düşünmək üçün, şükür Allah, qabaqda illərim var. Bunların nə qədər illi var bəs? Sən bilirsən, bir dənə kişinin ağlamağı bütün Azərbaycanı sarsıdır. Bütün izləyənləri sarsıdır. Bilirsən nə deməkdir? Qadın rahat ağlaya bilir, amma kişi rahat ağlaya bilmir. Kişi o həddə gəlib çatmalıdır ki, onun gözündən yaş çatsın. Aydındır, Tağım əllim. Buyurun, Gültəkin. Buyurun. O mənim çox düz vurğuları, amma ki, bu tərəfdə var da, uşaq deyir, eşitmişsinizmə, belə bir söz var, deyir, uşaq məhəbbətə itin oxumaya qapan ki, edir. Kim sizə məhəbbət göstərib şəhərdə? Nədə? Bayaq, həmin misala uyğundur. Sizə məhəbbəti kim göstərdi ki, şəhərdə? Mən məhəbbəti heç kim göstərdi. Bəli, onda niyə o misalı gətirirsiniz ki? Yəni, belə çıxır valideynlərdən məhəbbət görməmişsiniz, şəhərdə görmüşsünüz. Bəlkə məhəbbətin valideynlərdən görməyib onu deyil. Elə deyil, deyil, uşaq bir məhəbbətə nəm, 2 kilo nəm, nəm, nəm. Siz səhv başa çıxıyoruz. Nə bayanədə, deyinə, açıla. Onda o misalın bura aidiyyatı yoxdur. Ana, ata vaxtında başımıza sual çəksəydi, kiminsə sözünə görə bizi döyməsəydi, bizi təhqir eləməsəydi, bizi söz başımızdan vurub dilimizi gödə eləməsəydi, bugünkü gündə belə vəziyyət olmazdı. Valla, bütün valideynlər uşaqlarını elə içərdən axşamacaq öpüb sığallamır. Xeyr, xeyr, siz səhvsiz xanım. Biri var, sizi hər gün döyüb söyələr, deyəsən ki, mən bu cəhənnəmə zabından qurtuldum. Heç bu valideynləri görmək istəmirəm. Əgər bunlar pis olsaydı, sən bu günləri orada əsməzdin, deməzdin ki, ay, mən belə ağladım, maqazinə girəndə belə gözümün yaşı saxlayamadım. Nə cürə ağlayıram? Bəlkə də sabah heyrə bir şey olmayacaq, bəlkə sabah mən də ağ oldum. Mənə də heyli ağladan oldu, ona görə ağlayıram, yoxsa mən onların... Valla, siz heç vaxt xoşbəxt olmayacaqsınız, mən bunun əminliklə deyirəm, altına da imzasını eləyirəm. Ananı, atanı bura çıxardıb, ağladan, qız, oğlan ömür boyu xoşbəxt olamayacaq. Sən heç çörək tapmayacaqsan, bu sözlə deyirəm. Gültəkin əslində sözündə
Gültekin'in sözünde aslında böyle hakikat var. Tabii ki ana ata... Birbirinizi sonra siz tərifləyirsiniz Məhəmməd xanım, Aytan xanım. Buyurun Zahir bəy sözünü desin. Uşağı danlamalıdır da, indi həddində nə bilim, yanına bir şillə çəkməlidir də vəsər. Amma sevgi də göstərməlidir. Bir qızın, bir qadının həyatında dörd kişi səbəbkar olur. Dörd kişidən ən az biri səbəbkar olur bədbəxtçiliyinə. Ya atasıdır, ya qardaşıdır, ya əridir, ya oğludur. Bu başqa. Amma qaldı Gültəkin, sənə mən inanmaq istəyirəm, amma təəssüf ki, inana bilmirəm. Çünki hesab edirəm ki, sənin dediyin o fikirlər bəhanədir. Əgər sən həqiqətən də vicdan əzabı çəkirsənsə, həqiqətən də peşmansansa, Məhəmməd xanım dedi, nə səhv olub, nə olub, orada mən görürsən sənin valideynlərində də günah görürəm bugünkü vəziyyətin bu cür alınmağına. Amma hesab edirəm ki, valideynlərin də bunu anlayır, sən də anlayırsan. Və özü sübut eləmək üçün, ispat eləmək üçün yaxşı olar ki, valideynlərinlə görüşəsən və o ailə bağlarını möhkəmləndirməyə çalışasın. Aydındır, Gültəkin, məni eşidirsənmi? Bəli, mən son sözümü deyim, sizə qulaq asın. Amma son sözü deməmişdən əvvəl anana, atana bir cümlələrini deyir. Nə deyərdin anana, atana ki, eşitsinlər, bir rahat olsunlar? Sadəcə deyim ki, haqqlarım hal edəsinlər. Hətta. Bir atanla, bir mikrofonu atanla danış, atan səsini eşitmək istəyir. Götür. Ki, Allah'a qurban olum, qurban olum Allah'a, yaradarımız Allah'tır. Yəni, mən səni hər şeyini bağışlayıram, hər şeyini. Bir atan, bir sən, bir 5 dəqiqə, 3 dəqiqə yanaş duraq, dinlə. Ondan sonra sənin, mən hər şeyini bağışlayıram. Bir deyirəm ki, bir nəfəsin mənə dəyəsin. Ay, hər şey qardaşaq, yenə o vəkidirsəm, yenə o da yaxşıydım. Amma həmən çox xoşbəsdir, o evdə olmayacaq. Mən də deyirəm, vay, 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 deyirəm ki, bir də, bəlkə burada çıxdım, məni öldür. Sən şəhərdə də xoşbəxt olmayacaq. Bu desin sözün. Mən bir deyirəm ki, bir nəfəsim mənə dəyirsən, ondan sonra mən də rahat edərsən. Şəhərdə də olmayacaqsan, valideynin ahını alan adam... Mikrofona, mikrofona anası deyirsən. Gültəkin, eşit ananı. Elə zalim qədər olma, mən o qızın elə zalim olmağı heç hiss eləmirəm Gültəkin. Zalim olma Gültəkin, o qızın dedim mən birinci dəfə atam anamın əziyyətinə yandım, qardaşıma başıma görə qayıtdım Gültəkin. Öydəklər keçib gedəcək, hər şey unudulacaq, valla səni elə günlər yaşatacam, bəkə Allah tala sənin qarşına elə günlər çıxardacaq, heç o gördüklərin yalan olacaq. Eşdi sən, ay Gültəkin. Elə pis şeylərə olub, dost, Gültəkin. Qoşdu, söyündürmə, bala. Gəl dinə imana gəl, gəl anana atana sığın, bala. Anadan atadan isti qucaq, heç yerdə tapı yazın, qızım. Rayonda. Çıx gəl, bura ki, mən xaç eləyirəm. Deyərsən də qalarsan da, heç getmə ay, yox, bu kəmdən. Bu qardaş, bu cəmatı kim körradı, bu qızları kim körradı? Bu nə, bunlar sən... TikTok-dan örgənir. Qardaş, özümüz, özümüz, özümüz. Səhv eləyən qızı bağışlayanda belə olacaqdı. Gültəkin, xaç eləyirəm. Səhv eləyir, bu günləri bəyaqlarını dedin. Baxan televizorda başqa qızlar. Bəyaqlarını, yenidən qoşun, bu günə Gültəkinə pis nümunə oluruq. Bu kişi də, bu qadın da pis nümunə olur. Bu Gültəkinə baxan. Sabahçı Gültəkinlər deyəcək, atam onsa bağışlayacaq mənə. Hə, haqqı Allah elə qutardı. İni olar axtarmasaydı deyəcək, zatıya, anıya bax, hə, axtarmalar. Bizdən ekspertlər də bizi qınıyır, düz deyirlər, yanı. Səni bağışlamamızı qınıyırlar, oğul. Sən xalqın qavana üzü ax çıxmalısan ki, ayaq üstə durmalısan ki, bugün o ekspertlər desin ki, həqiqətən də bu uşaq səhv yola düşüb, hər şeyini bağışlayarlar mı? Elə elə ki, yəni bağışlanmaz ol, balam. Onu dedilər, bəhanədir. Hamısı bəhanədir. Demək, əgər özünü sübut eləmək istəyib, geçsin atasının anasından görüşsün, atasının anasının didiyi kimi yaşasın. O sərbəstliyi istəyir bu günləri. Ayaqlarımın üstündə dayanacam. Sən təhsilin yox, dünya görüşün yox. Hansı ayağın üstündə dayanacam? Uzaqbaşı afisan işləyəcəksən, ya da saxın işləyəcəksən də. Neyini edəcəksən ki? Bəli, bəli. Valla 20 yaşına tam nə tər baxmışıq. Məncə sən büyüdən sonra da ondan yaxşısını baxmışıq. Yox, yox, kasıbçılıqdan bezib də. Yalanına ay mənə belə elərlər. Sizdən bir sual verir. Sadəcə kasıbçılıqdan götürüb evdən o. Ay, şi, çıxanda bir dəqiqə. Ay, mən sizin belinizi tutmuşdu, onu danışdıq biz ki, 1000 manat haradansa pul tapıb, ailəsi iddia edir. Hə, yox, deyirəm də, yəni deyirəm, siz yox idiniz burada. İşləyirəm deyir. Şeydən çıxanda, çantasında 1000 manat pul olub. Bacısı görüb, ana da deyir ki, bizim heç vaxt evimizdə üst-üstə 1000 manatımız olmuyor, bizim pul deyil o. Aha. Haradan gəlir, indi özünü götürür. Onu bilmək istəyirəm ki, bir dənə xaric edirəm, Gültəkin, sənə yol göstərən kimdirsə. Bu yaxınlarda, onu da ümumi olaraq deyəcəm.
Bunun da yine Gültekin aidiyyatı yoxdur. Həqiqətən də dil düşən kimi deyirlər, əşi televiziyada oldu günə vs. Bir TikTokda xəbərləri yoxdur, bir sosial mediada xəbəri yoxdur bəzilərinin. Özü də kim ki bekar oldu, başlayır televiziya mövzusunu atmağa ortaya. Fikir verin, nə qədər jurnalistlər var, yaxşılardan iraq, o dırnaq arası jurnalistlər. Bekar oldular, bilmirlər ki cümləni necə tutsunlar, hansı başlıq qoysunlar, dərhal televiziya. Çağırdığı qonağa da, bugün mən də çağırım burada kimisə danışdırım, deyim, televiziyalar bilir ki bu mövzu həmişə var. Danışılır və s. Amma bunlardan danışanda da televiziyalıq bir şey deyil. Heç o Gültəkinin televiziyaya baxmağa hal olmayıb. Yəni, ana işləyib, o da gedib Şəkirdə kətdə və s. və ilaxı telefon. Baxın, bu yaxınlarda bir xanımla tam səmimi, bax, Allah hand olsun deyirəm, hərənin, sözü qoyub sözə keçirəm, hər aparatçının bir danışığında bir qüsur tuturlarsa, yəni belə... Məsxərə baxımdan, mənə də yazırlar ki, arada ki, Amilin tükləri biz olmadı. Hər ədə bir şey, məndə birdir, cəmatda onduza məndə birdir. Amma day demişəm, o sözü də işlətməyəcəm, çünki o komentarını oxuyandan sonra gördüm nə qədər layiq qoyunlar ki, Amilin tükləri biz olmadı. Çox hörmətli bir xanımlardan biri idi. Dərs deyir, müəllimədir məktəbdə. Qızını soruşduq, elə oğlunu qızını soruşanda, dedi, qızım ərə getdi. Bəs, bax, and olsun Allaha deyirəm. TikTok sosial şəbəkəsində videolar paylaşırmış. Özündən 31 yaş böyük bir kişi məmurdur. Bax, vallahi billahi, məmurdur. İkinci həyat yoldaşı kimi saxlayır. Övladı da olub, hər şəraitdə yaradıb. 31 yaş özündən böyük. Yəni, indi bunu televiziyamı çıxartdı, dedi ki, ay xanım, get belə bir. Bu söhbət hansısa verilişdə gedibsə, bax, bütün kanalların adından deyirəm. Gətirin, mənə göstərin ki, bax, sizin efirlərdə, televiziyada belə bir təbliğat gedib ki, gedin özünüzdən 30 yaş, ikinci dəfə qeyri-rəsmi yaşayın. Bu cümləni hansısa, hətta belə deyə, istəyir Zaur Bəxşəliyevin verilişində işitmişsinizsə, Elgizin verilişində işitmişsinizsə, Lalənin və yaxud da Xoşqədəmin ASTV-də işitmişsinizsə, ARB-də işitmişsinizsə, Space-də gəlin təqdim edin mənə. Ərzəmi yazım çıxım gedim, təmiz televiziyadan. Heç bir kanallarda söhbət gedə bilməz, əksinə qınanıla bilər, amma deyə bilməzlər ki, dursun orada zaur desin ki, bilirsiniz nə var, ged ikinci həyat yoldaşı ol günan, bu təbliğatı aparsın və yaxud da bizim ekspertlə, bizdə kriminal layihədir, söz yox, amma bizdə də ola bilər bu mövzular. Amma durub beşarçılıqdan televiziya mövzusunu açanda biraz da sosial şəbəkəyə baxın. TikTok-u Amerika kimi dövlət bağladı. Bəyənmədiyiniz Amerika. Amma indi biz daha gözləyirik, daim birin şəxsiyyət vəsikəsi ilə qeydiyyat söhbəti. Yenə də onun qabağını almaq olmayacaq. Yəni, onun tanışlığı, o oğlanların belə duruşu, qızların 18 plus duruşunun qarşısını heç nə almayacaq. Yəni, hörmətli valideynlər, bundan öncə də demişik, deyə əziyyət çəkdi. Nədə əxlaqında problem mi var, üzr istəyirəm bu xanımın və yaxud da bu kişinin, deyirəm gözümün qabağında yağışda, qışda o Sultəpədə, Şamlıq deyilən bir ərazidə, o ekologiyanın o soyuğunda adam dayanır orada 20 qəpi, 30 qəpi yığır, aparı göndərir ki, Gültəkin Şəkidə rahat çörək yiyisin. Amma o telefon işlətsin. Amma odur, məsələ odur. Mən Gültəkin kimilərə də deyə bilərəm ki, yəni o zaman gələcək, qocalacaqsınız, o Bakı kəndində çəkdiyim o misalı hamı yaşaya biləcək. Elə bilməyin ki, bu həyat belə də, burada da qalacaq. O görüntü də var, o görüntünü bəlkə də təqdim elədim. O misalı da bilək. O yaşayar həlləri, sıqlanı sakinədir, qar yağır narın narın, üzü gülür.